Bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Bugün Rusiya sülh məramlılarının müşayiəti ilə Tərtər-Kəlbəcər marşrutu ilə hərəkət edən Azərbaycan kolonuna ermənilər tərəfindən hücum olub. Təxribat ermənilər tərəfindən törədilib. Belə ki, hərəkət zamanı kolon texniki problem səbəbindən dayanıb. Bu zaman ətrafda olan ermənilər tərəfindən azərbaycanlılara qarşı təhqir edici və zorakı hərəkətlər törədilib. Erməni mənbələrinin bildirdiyinə görə azərbaycanlının minik avtomobilinə də ziyan dəyib. Müdafiə Nazirliyinin saylı hərbi hissəsinin hərbi qulluqçusu Əskər Məmmədov Elnur Ağazadə oğlunun odlu silahdan açılmış atəş nəticəsində ölməsi barədə Qubadlı hərbi prokurorluğuna məlumat daxil olmuşdu. Baş ədliyyə müşaviri Firad Əliyev Ölkə Aza bildirib ki, daxil olmuş məlumat əsasında Qubadlı hərbi prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilmiş, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülmüş.